Bəşər qidma növləri arasında həm tarixinə, həm də populyarlığına görə fərqlənənlərdən biri də karatedir. Bu idman növü ilə artıq uzun zamandır ki məşğul olan müsahibim qeyd edir ki, bir müddətdir koronavirus pandemiyası səbəbindən məşq proqramlarında ciddi problemlər yaranıb. Uşaq həyətdə, otunsunda ya asfaltda məşq edəndə zədələrlə rastlaşa bilər. Çünki orada şərait yoxdur, heç bir şərait olmayan yerdə müəllimsiz uşaq məşq edirsə, bu onu heç vaxt qabağa aparamadan geriyə apara bilər. Məcbur qarşısında zərurə eləməlidir ki, heç formadan düşməsin. Əlbəttə ki, çətin olur. Çünki bir vaxt zalda 30 uşaq var, onlar para deyirlər də. Yəni bir-birinə işləyirlər, daha da inkişaf edirlər. Bir vaxt zalda indi tək uşaq gəlir, mən ondan indi havada özünüz də görürsünüz, 30-da məşq edəndə ayaq sürüşür, ayaq burxula bilər. Ot həmin tatami effektini verə bilməz. Mütəxəssislərin fikrincə, həm bədən əzələlərinin inkişafdan qalmaması, həm də boş zamanı doğru qiymətləndirmək baxımından həftənin müxtəlif günləri idman üçün vaxt ayrılmalıdır. Bundan başqa, gənc idmançı bu məşqlərin məntiqi nəticəsi kimi dünya miqyasında bir çox arenada uğur qazanıb. Aprel ayında Belarusiya çempionatı olmuşdu. Orada 4 döyüş keçib, hamını unutdum, birinci yer qazandım. 12 gündən sonra Limassol çempionatı olacaq Kipr'da. Allah qoysa onu da udaram, birinci yerinə qaydaram. Zallarsız proses özümüz məşq edirik. Evdə skutla, pres, deməli, fiziki işləyirik, qaçmaq, kros qaçmaq, onları işləyirik. Boşuna deyilməyib ki, idman insan sağlamlığının rəhni, onun həm fiziki, həm də zehni inkişafını təmin edən əsas vasitələrdəndir. Belə ki, idmanla mütəmadi məşğul olmaq, onu həyatın bir hissəsinə çevirmək lazımdır. Bəhran Əcəbquluzadə, Zahir Haşimov, Səhər Çağır.